Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. 2015-ci ildə biz prezident aparatına müraciət eləmişik. 3 dəfə. İnə qəsəbəsində 60 ildir yaşayırıq, suyumuz yoxdur. Prezident aparatına cavab gəlib ki, biz sizin müraciətinizi göndərmişik Azaz suya. Azaz sudan sədr müavini Seymur Seydov müəllim bizə məktublar göndərir. Bu da məktublardır. Eyni məzmunlu məktublardır. Ancaq hal-hazırda, baxmayaraq, keçən ildən Binə qəsəbəsində su çəkilib, hər üç tərəfimizə su çəkilib. Vaqif küçəsi döngə 4, bir də Maxropa küçəsi qalıb susuz. Ancaq biz hamımız indi hal-hazırda əvvəl cəmat su maşından istifadə edirdi, su alırdı. İndi su maşında yoxdur. Hamısı quyu suyundan uşaqlarını təmin edir. O da ki, hamısına ziyandır. Körpə uşaqlardır quyu suyu, hamısı şor. Demək olar ki, yoddur. Neçə dəfə müraciət eləmişik. Sonra Xəzər rayon, mart ayının əvvəllərində Xəzər rayonunun su idarəsinin rəis müavini Mehman gəlmişdi texniki şöbəsinin rəisi ilə. Bizə dedi ki, aprel ayının əvvəlində biz gəlib başlayacaq suyu çəkməyə. İndi biz nə qədər müraciət eləyirik, zəng eləyirik, onlar bizim zəngimizə cavab vermirlər. Xahiş eləyir ki, biz bir ölçü götürəsiniz. Su da yaxınımızda gedir, ana xat. Bizim dərdimiz içməli su dərdidir. Hələ 1917-ci ildə 7 milyon 500 min Xəzər rayonunda pul ayrılmışdır. Su və kanalizasiya işlərinə görə. Binə qəsəbəsi demək belə deyək də, mərkəzə yaxın küçələrdə su var, amma bir balaca dərinliyə gedəndə, yəni o cümlədən Vaqif küçəsi döngə 4 də insanlar baxmayaraq ki, 60-70 ildir yaşayırlar bu evlərdə, hələ indiyənəcən həyətə içməli su gəlmir. Azərsuya və daha yuxarı təşkilatlara bir neçə dəfə 15-ci ildən başlayaraq, 2015-ci ildən başlayaraq müraciətimiz olub. 3 dəfə 15-ci ildə müraciət olub. Hər dəfə də məktublara eyni cavab gəlib və çəkiləcək, hər şey qaydasında olacaq. Bu yaxınlarda yenə belə bir söhbət gəzdi, yəni ki, televizorda eşitdi, sevindi, şaddandı ki, şükür Allaha bizim küçələrimizə də su gələcək. Amma hal-hazırda bizi hər dəfə Allah da suyumuzu çəkmirlər. Dövlət mümkün qədər bu işlərə pul ayırıb. Sizdən xahişimiz odur ki, bizim içməli suyumuzu bizə tezliklə versinlər. Yapmasın ki, millət qalxsın ayağa. Olmaz belə. Bizə 200 metr məsafədədir su. Sağda var, solda var. Əsas xətlər də bu, həmin bu küçəyə çox yaxın məsafədən keçir. Lakin bir nəticə yox. Nə Xəzər rayonu su idarəsində sözümüzə qulaq asırlar. Bu yaxınlarda mart ayında gəlib yalandan bir görüntü göstərdilər ki, ay nə bilim, proyekt işlənəcək, ay aprel ayında başlayacaqlar. Aprel ayı qutarır, qabaqdan Respublika günü gəlir, heç olmasa Respublika günü münasibətlə xahiş edirik. Bizə su verin. Olmaz.